ülke aviasiya tarixinin ən sirli qəzası. Kuala Lumpur'dan Pekin'e uçan Malezya Hava Yolları 370 hardadır? Saat 34 dəqiqəlik uçuş 8 ildir ki bitmir. Dünyanın ən bahalı axtarış əməliyyatı. 239 nəfərin müəmmalı sonu aydın səmanın qaranlıq gecədə gizlətdiyi sirdir. Təyyarə dünyanın ən təhlükəsiz nəqliyyat vasitəsidir. Buna baxmayaraq, qəzalar da qaçılmazdır. Aydın səma rahat uçur. Pilotların tək istəyi budur. Həmin gecə səma aydın olsa da, yolun sonu qaranlıq idi. Malezya Hava Yolları 370. Sərnişin gəmisinin itməsi mülki aviasiya tarixində ən sirli hadisədir. Həmin gün Malezya Hava Yolları Kuala Lumpur'dan Pekinə hər zaman həyata keçirdiyi adi uçuşlardan birini edəcəkdi. Uçuş 5 saat 34 dəqiqə çəkməli idi. Təyyarədə isə 7 saat 30 dəqiqəlik uçuşa yetəcək qədər yanacaq var idi. Bu da heyətə hər hansı fövqəladə hal zamanı ikinci bir məntəqəyə təcili enmə imkanı verirdi. Modeli Boeing 777 olan bu təyyarə 11 yaşındaydı. Bu vaxta qədər heç bir texniki problemi olmamışdı. Malezya Hava Yolları 370 planlanmış şəkildə Kuala Lumpur'dan havaya qalxdı. Təyyarədə pilot, köməkçi pilot, 10 ekipaj üzvü və 227 nəfər sərnişin var idi. Uçuşu həyata keçirən ekipaj heyətinin hamısı malaziyalı idi. Kapitan Zahir Əhməd Şah Malezya Hava Yollarında 1981-ci ildən çalışırdı və 18.000 saat uçuş həyata keçirmişdi. 53 yaşındaydı. 27 yaşlı köməkçi pilotsa şirkətdə 7 ildir çalışan 2700 saat uçuş təcrübəsi olan Fariq Abdulhəmid idi. 227 sərnişindən 153-ü Çinli, 50-si Malaziyalı, 7-si İndoneziyalı, 6-sı Avstraliyalı, 5-i Hindli, 4-ü Fransalı, 3-ü Amerikalı, 2-si Kanadalı, 2-si İranlı, 2-si Yeni Zelandiyalı, 2-si Ukraynalı, 1-i Niderlandlı, 1-i Tayvanlı və 1-i isə Rusiyalı idi. Təyyarə havaya qalxdıqdan sonraki dəqiqələrdə hər şey normal idi. 37 dəqiqə sonra 01:18-də raport verilir. Bu, Kuala Lumpur'dakı dispetçerin Boeing 777-nin Vietnam səmasına daxil olduğunu xatırlatmaq üçün qurduğu əlaqə idi. Hava gəmisi ilə qurulan son əlaqə. Və təyyarə Tayland körfəzində planlı uçuşuna davam edərkən birdən hər şey dəyişdi. Son əlaqədən sadəcə 3 dəqiqə keçmişdi ki, saat 01:21-də Malezya Hava Yolları 370 həm Malezyadakı, həm də Vietnamdakı bütün radarlardan yox oldu. Təyyarənin radio qəbul ediciləri siqnalları qəbul etmirdi. Halbuki o gecə səma açıq idi. Nə bir bulud yığını, nə də fırtına var idi. Deməli, bu cihazlar fırtına səbəbindən sönə bilməzdi. Bu ehtimal mümkünsüzdür.
cihaz kimsə tərəfindən söndürülmüşdü. Axtarış ilk olaraq təyyarənin radardan itdiyi Tayland körfəzi və Cənubi Çin dənizində aparıldı. Ancaq Malayziya ordusunun radar sistemi təyyarəni hələ də izləyə bilmə texnologiyasına sahib idi. Onların paylaşdığı məlumata görə Malayziya Hava Yolları 370 əvvəlcə sağa dönüb, sonra birdən sola tam dönərək Malakka yarımadasına doğru qalxıb enərək dalğalı şəkildə uçmuşdu. Gecə 01:52-də Sumatra adasına paralel uçaraq sağa dönüb Malakka boğazından keçmişdi. Təyyarənin son radar məlumatı gecə 02:22-də adanın ən uc nöqtəsində olmasıydı. Malayziya hökuməti bu nöqtədə təyyarə ilə bütün əlaqələrin kəsildiyini elan etdi. Beləliklə, dünyanın indiyə qədər gerçəkləşən ən bahalı axtarış xilas etmə əməliyyatına start verildi. Günlərlə Malakka boğazı, Andaman dənizi, Bengal körfəzi havadan və sudan axtarıldı. Malayziya Hava Yolları 370-ə aid heç bir izə rast gəlinmədi. Ancaq onlar bilmirdilər ki, bu müddət ərzində hava gəmisi hələ də uçurdu və axtarılan yerdə deyildi. Daha sonra nəzərə alınır ki, Malayziya Hava Yolları 370 PEK siqnallarını qəbul edən müasir cihazlarla təchiz edilib. Məlum olur ki, uçuşa başlamadan öncə Avstraliyada kosmik stansiya təyyarənin siqnallarını qısa müddətli qeydə alıb. O, hava nəzarəti sistemindən çıxsa da, kosmosdakı peklər ona siqnal göndərməyə davam edirdi. Pek bütün gecə boyu təyyarənin pek qəbul edicisinə saatda bir dəfə siqnal ötürürdü. Buna əsasən, araşdırmaçılar siqnalların ötürülmə və qəbul edilmə vaxtlarını nəzərə alaraq, təyyarə ilə pek arasındakı məsafəni ölçdülər. Gələn 7 siqnala əsasən 7 ərazi müəyyən edildi. Benzin, sürət və digər məlumatlara əsasən təyyarə təxmini olaraq Hind okeanının cənubunda bu qövs boyunca bir yerdə olmalıydı. Yəni, əvvəldə qeyd etdiyimiz kimi, Malayziya Hava Yolları 370 qəfil dönüş etdikdən sonra Hind okeanı üzərində 5 saata yaxın uçuş etmişdi. Ancaq Hind okeanının cənub hissəsi o qədər uzaq idi ki, xilas edicilərin bura çatması belə 6 gün çəkdi. Təyyarə başlanğıcdan bəri 7 saat 38 dəqiqə idi ki, uçurdu. Bu demək idi ki, yanacaq bitmişdi. Buna baxmayaraq, kimsə təyyarənin süzülərək 200 kilometrdən də artıq məsafəni uçmasını həyata keçirmişdi. Bütün bu məlumatlara əsasən, təyyarə səhər saat 08:19-09:15 arasında Hind okeanında bir yerə düşmüşdü. Amma hara? Həmin gecə Peklə təyyarənin telefonlarına 2 dəfə zəng edilir. Saat 02:39 və 07:13-də edilən zənglərdə telefonlar zəng çalsa da dəstəyə götürən olmamışdı. . 18 mart və 28 aprel tarixləri arasında 19 gəmi, 345 vertolyot və dalğıc 4,5 milyon kvadrat metrlik okean ərazisini başdan ayağa axtardı. Lakin təyyarəyə aid kiçik bir izə belə rast gəlinmədi. Malayziya Hava Yolları 370-in hər hansı qəza baş verərsə suyun altında tapıla bilməsi üçün 2 ədəd qara qutusu var idi. Bu nüans axtarış heyətinin sonuncu ümidi idi. Ancaq qara qutuların hər birinin ömrü 40 gün idi. Bu müddət sona çatırdı. Son anda gözlənilən xəbər gəldi. 3000 metr dərinlikdən siqnallar gəlməyə başladı. Təcili olaraq suyun dibinə dalğıc mexanizmi endirildi. Həftələrcə qarış-qarış həmin ərazi axtarıldı. Buna baxmayaraq, Malayziya Hava Yolları 370-ə aid heç bir izə rast gəlinmədi. Malayziya Hava Yollarına aid Boeing 777-nin yox olmasından bir il keçirdi. Axtarışla bağlı heç bir nəticə yox idi. Ancaq 29 iyul 2015-ci il tarixində Malayziya Hava Yolları 370 qəfil bir nişanə göndərdi. Şərqi Afrikada, Madagaskarın şərqində yerləşən Reunion adasında sahili təmizləyən bir qrup insan, mollüsklarla örtülmüş 2 metrlik dəmir parçası tapır.
parçanın içərisində əkk olunmuş tarix və seriya nömrəsinin dəqiqləşdirilməsindən sonra bunun Malayziya Hava Yolları 370 təyyarəsinə aid olduğu təsdiqlənir. Bu dəmir parçasını dalğalar axtarışların aparıldığı ərazidən 4000 kilometr uzaqlıqda yerləşən Reunion adasının sahilinə qədər sürükləmişdi. Parça təyyarənin qanadına aid bir detal idi. Araşdırmalar zamanı məlum olur ki, yumuşaq enməyə kömək edən detal heç istifadə olunmuyub. Məlum olur ki, detal havada açılaraq təyyarə yavaşıdılmıyıb. Bu isə təyyarənin okeana süzülərək inmədiyini, dik bir şəkildə suya baş vurduğunu göstərir. Bundan sonra Malayziya Hava Yolları 370-ə aid olduğu düşünülən 31 parça daha tapılır. İki motordan birinə aid olduğu düşünülən motor qapağı, oturacağın arxasına quraşdırılan ekran çərçivəsi bunlardan bəziləridir. Bu detallarda çox xırda yanıq izlərindən başqa partlayışa aid heç bir əlamətə rast gəlinmir. Yanvar 2017-ci il. Təyyarənin yox olmasından 3 il ötür. Heç bir nəticə əldə olunmadığına görə axtarış əməliyyatı rəsmi şəkildə sonlandırılır. Malayziya, Çin və Avstraliya tərəfindən aparılan əməliyyat 155 milyon dollara başa gəlir. Bu, dünyanın ən bahalı axtarış əməliyyatı olaraq tarixə düşür. Tədqiqatlar zamanı təyyarədə saxta pasportla uçan 2 İranlı sərnişin olduğu məlum olur. Ancaq onların təyyarəni qaçıra biləcəkləri ilə bağlı hər hansı bir şübhə yaranmır. Beləcə, bütün sərnişinlərin keçmişləri detallı bir şəkildə araşdırılır. Amma yenə də hər hansı bir şübhəli nüansa rast gəlinmir. Təyyarədəki cihazın kimsə tərəfindən söndürülməsi ehtimalı hələ də qüvvədə idi. Bəs bunu pilotlar edə bilərdi? Kapitan Əhməd Şah haqqında bir neçə versiya irəli sürülürdü. Buna görə 170-ə yaxın insan dindirildi, evi axtarıldı, amma heç bir şübhəli hala rast gəlinmədi. O evli və 3 uşaq atası idi. Heç bir psixoloji problemi yox idi. Deyilənlərə görə, o çox istiqanlı və mülayim xasiyyətli insan idi. Penang adasında anadan olmuşdu və orada böyümüşdü. Buna görə də bəzi insanlar anadan olduğu bölgəni sonuncu dəfə görmək üçün təyyarəni həmin əraziyə çevirdiyini iddia edirdilər. Bəs köməkçi pilot? Onun da Əhməd Şah kimi heç bir psixoloji və əqli problemi yox idi. Uzun müddət bütün versiyalar araşdırıldı. Təəssüf ki, heç bir nəticə yox idi. Mütəxəssisləri düşündürən digər bir versiya təyyarədə hava təzyiqinin düşməsi idi. Ehtimal olunur ki, içəridəki hava təzyiqi anidən və ya yavaş-yavaş düşməyə başlanmışdı. Bu səbəbdən pilotlar və sərnişinlər huşsuz vəziyyətə düşmüşdülər. Çünki belə nümunələr təyyarəçilik tarixində tez-tez rast gəlinən bir hal idi. Təyyarənin hündürdən uçması və içəridəki oksigen balonlarının açılmaması buna səbəb ola bilirdi. Düşünülür ki, Malayziya Hava Yolları 370-də havalandırma sistemi xarab olub, oksigen azlığı səbəbindən sərnişinlər və heyət huşunu itirib. Təyyarə avtopilota keçərək 5 saat boyunca Hind okeanı üzərində düz xətt üzrə süzülmüşdü. Müəmmalı gecədə nə baş verdiyi hələ də sirdir. Aydın səmanın qaranlıq gecədə gizlətdiyi sirdir.